Bundan əlavə dəyərlilər vətənlərim, dəyərlilər soydaşlarım, bilisiniz ki, Tovuzun qəhrəmanlarının sayı bərabər yoxdur. Tovuz qəhrəmanlar diyarıdır. Bilirsiniz ki, Tovuzda Tovuz bir qarış torpaq verməyib Ermənistana. Hətta Qançanağını və bəzi bölgələri alıbdı. Sonuncu o yüksəklik postu da Nəcmədin veribdi. O postun davasını mən bu gün deyirəm Kənləbərdən Qaraqay arasında Boz Təpəni Və belə mətələrin Tovuzun ə, İlham Əliyevə qarşı diktatoriyaya qarşı savaşan ə, ən üstün ə, səviyyəli rayondu. Yəni ə, bütün Azərbaycanlılar, Mehman Hüseynov, Emin Hüseynov, ə, mənim özüm, başqa-başqa Rusiyadakı bloqerlər görən Tovuzda nə qədər bloqerlər, nə qədər fəallar çıxıb. Xalq cəfəsinə Niyaməddin, Nər Elxana və Sara bəylə xıra Dilara xanımlar. Yəni Tovuzdan həqiqətən çox bloqerlər çıxıbdı ə dələn atanlarım və Tovuz həm diktatora qarşı savaşır, həm ermənlərə qarşı savaşır. Tovuz torpağı namus hesab eləyir. Tovuz rayonunun kişiləri qardaş-qardaşı bir-qarşı torpaq üstündə başını lopatka ilə vurub yarır. Bulandan qardaş-qardaşdan bir-qarşı torpaq ala bilmirsə, ə, erməni çopoy oğlu Tovuzdan torpaq ala bilməz. Bunu anlamaqları lazımdır amma Çovzu peysərləşdirmək üçün əlbəttə də Tovuzun qəhrəman Tovuzun çikilərini gözdən salmaq üçün çikilərini peysər çıxartmaq üçün əlbəttə ki hakimiyyət bir plan planlayır. Hakimiyyət hansısa bir addımlar atır. Bu addımları fikirləşmək üçün Fronza Akademiyasını yox, eləcə ibtidai sinifi bitirmək yetərlidir. Baxın dəyərli vətənlərim, Tovuzda Şəbnəm Tovuzlu, Tovuzlu ə ayfət afət tovuzlu, tünzalə tovuzlu, o dalı lobyek olan rübabə tovuzlu, aytaç afət, aytaç tovuzlu. Baxın nə qədər tovuzlu var. Ə, şəbnəm ə, son zamanlar geyiminləri fərqlənir, daha gözəl geyinir. Doğrudan da kişilər ona, puldu kişilər Şəbnəmə pul buraxmaq istəyir, Şəbnəm sevilir. Ə, bu birsi yarığı tarantulaya oxşayan tünzalə isə soyunmağa başlayıb. Bu nədir? Başqa yerlərdən də müğənnilər çıxıb. Mən heç bilmirəm Aygün Qasımova haralıdır və ya o Rüya haralıdır və o başqaları haralıdır, bilmirəm mən. Amma bu nədir? Afət tozlu, Şəbnəm tozlu, Tünzalə tozlu, Rübabə tozlu, Aytaç tozlu. O bəzi O ıı, nə kimlərsə deyirəm məsələn Qabil tovuz kis geyməsan falan, Gencinski falan eləmli nə, nə, nə iski. A nə poxuyursunuz giyin də, ay taclar, şəbnəmlər, tunzalələr, rubabələr, ay taclar. Afətdə nə poxuyursunuz giyin? Da adınızın qabağına ya tovuzdu yapışdırırsınız. Və belə bu düşünülmüş şəkildə atılan bir addımdır. Bunu hökümə təqdim ən qəhrəmanlar diyarı ə Tovuz rayonun kişilərini başqa üzvə peyşər çıxardadılarmılar? Heç olmasa belə bir zərbə vurmaq istəyirlər. Ə, deməli, ə, mən sabah da aytaçdan danışacağam. Yo, bürsə gün aytaçdan danışacağam. O dalı keçəndən kim saxlayır, ona nə dinə deyil. Ailəsini də dağıtdı. Çox ailələr dağıtdı o aytaç. Elə də xoş sifət görünməyinə baxmayın. Mən ondan da danışacağam. Amma sabahçı efirimdə. Sabahki efirə menanı olsunu verirəm. Julay, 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 Julay. Julay nəyədir? Kamil Zeynallı kimi adamaniyə xəyanət elədi. Julay kimdir? Julaydan Kəram Həsənov prezident köməkçisinin arasında nələr keçir? Prezident köməkçisi Julaya necə cadu elətdirdi? şərə məsəl onun əvvəlki sevgilisi kim idi? Vay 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 vay. Sirlər açılacaq sabah burada. Mən də Kamilə bir yaxşılıq eləyim. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Dünya TV-nin rəhbəri Ramiz Hüseynov barədə danışılacaq. Afət. Afətə tozduymuş. Nə də toz o, nə qızıdır, Fərman qızı. Afət neynəyiblər Afətə? Vay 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 vay. OLM DJ bir-birinə Rami, Afətin 2 dənə sevgilisi, Kəram Həsənov və yerlisi qohumu Ramiz Hüseynov Dünya TV-nin rəhbəri. Nələr keç də arada, çox böyük məsələlər var burada. Onları çatdıracam sizə, dəyərli həmkarlarım, dəyərli soydaşlarım. Millionçu Rusiya məşələlərini quran böyük iş adamının arvadı. Böyük iş adamının arvadı Sevil, Sevil xanım Sevil xanım lezviyanda Sevil xanım günlər nəzərli hüquqşünas vəkillər necə sevişir, necə bir yerdə qalırlar. E, necə bir yerdə qalırlar? Ümumiyyətcə bunlar e, bu xanımın əri 100 min dollar göndərir. Hər ay 100 min dollar və əlavə e, gəlirləri, əlavə nələrsə, e, nələrsə də var, amma stabil 100 min dollar pul verir ə bu deməli Sevil Xan Sevil xanımdan bir neçə sensasiyalı maraqlı məlumatlar çatdıracağam sizə dəyərli vətənlərim, dəyərli soydaşlarım. Tağ Əhmədovun uzun müddət Mələk xanım Əliyubovanı saxlayıbdı. Bir jiton da Mələk xanıma gedirdi. İndi niyə Mələk xanım Tağ Əhmədovun o tutulmuş qılçalarını bir dəfə masaj eləmiz? Axı ah, Mələx xanım, axı ah, Mələx xanımı o milyonçu edibdi Tağ Əhmədov. Axı ah, Mələx xanımı ən azı 15 ilə qədər saxlayıb Tağ Əhmədov. Axı ah, Tağ Əhmədovun başı Mələx xanımın paçası arasından ən azı 15 il çıxmayıbdı. Bular niyə etibarsız olur bu dənə xanım. Dəyərləmədələrin dəli soydaşlarım, çox çox ıı, dəhşətli xəbərlər verəcəyəm. Siz də bilə bilirsiniz ki, prezident ailəsinə cadu eləyən Kərim Həsanov ə, artıq ə, özünü yığışdırıbdı. Çünki mediyaya sızdı, milyonlar söhbəti, caducar danışdı, aləm dəydi bir-bir. Nə edə bilirsiniz indi bezini yığabdı. Sadəcə burnu başa girməyə görə bədənini soxmuşdu Kərim Həsanov. Prezidentə başa girməsə də, amma kiminsə arvadını əlindən almağa, Kamil Zeynalovun arvadını əlindən almağa ə, girir, başa girir. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, sabah Kamil Zeynalliyə dəstək verəcəm və onun arvadı Gülayı yıxıb sürüyəcəyəm mən. Əziz vətənlərim, dəli soydaşlarım, mən haqqı deyən adamam, ə, kim olur olsun, nə olur olsun. Deməli, sonra da birsü günə keçərək aytacaq və sərebələxirə bu məmurların, generaların mən bilirsiniz, media ilə, ə, yəni mən media işçisiyəm, bir böyük ə, necə deyirlər. Hətta prezident olmaq qədər böyük arzularım var, ə, hədəflərim var. E, və dəyərlənmətəlarım, sadəcə olaraq e, necə deyirlər, e, mən heç kimin ailə işinə qarışmıram. Amma bir haldadır ki, o müğənnini, hansısə güc naziri, hansısə prezidentin ətrafında olan hər hansı böyük bir əclafdan oturub durur, onun pullarını, milyonlarını yeyir. E, elə adamları basıb tapdalayacağam. Həqiqətən təqtalayacağam. Çox şeylərlə xəbər verəcəm. Çox dəhşətli xəbərlər verəcəm sizə, dəyərli həvətlərim, dəyərli soydaşlarım. Ancaq göstəriş vermişəm ki, ancaq generalların, güc nazirlərinin, ancaq vəzfəli məmurların milyonlarını yeyən şou əhli olsun, kim olur olsun, kimin arvad oğlu olsun, onları işıqlandıracağam. Video varsa, elmdə yayacağam.